Özümü təqdim edirdim zəhmət olmasa. Qaraxanov Şəhriyar. 1985-ci ildə axan Nil çayının rəngi nə rəngdə olub? Qaris. Desən olur. Necə? Solğun qızıl rəngdə də belə. Çay, axan çaydı. Nil çay yəni təmiz çay olmadığına görə yəni belə fikirləşirəm. Qəzaya uğrayan təyyarənin neçə qanadı olub? 2. Bravo! Düzgün tapdın. Və indi sən zərflərdən birini seçəcəksən. Deməli, tamaşaçılarımıza səslənirəm. 5 dənə zərfimiz var. Hərəsi bir rəngdədir. Buyur, zərflərdən birini seç. İçini aç. 2 manat. Baxın, əziz tamaşaçılar, 2 manat. Sən üzərində 2 manat pul olsa, sən bizdən hədiyə qazanırsan. Cəmi 2 manat pulun var. Sənə belə bir naşinq hədiyə edirik. Yaxşı mahnılara qulaq az. Çox sağ olun. Təşəkkür edirəm. Sizə çox asan bir sual. Əlifbamızda neçə hərif var? 32. Çox düzgün tapdınız. 60-70 kilo. Sizin çəkiniz nə qədərdir? Mənim çəkim, amma bundan 3 kilo fərqi var. Bibi çox dürüst davrandı, amma Bibi təsir olsun ki, verə bilməyəcəyik. Çünki oyunumuzun şərtləri bu cürədir. Çox sağ olun, minnətdarıq sizə. Azərbaycan əlifbasında Q hərfindən sonra hansı hərf gəlir? Z. X. X. X hərfi. Bəli. X hərfi nədən sonra gəlir? X hərfi isə... X hərfi var mı yəsəl? Yox. Yox, aşkı. İkin vuraq ki? 4. 4-ün üstə gəlir 2. 4-ün üstə 6. 6-ın 2 çıxanda? 6-ın da 2 çıxanda 8. Saatın içi əqrəb olur? 12. Azərbaycan əlifbasında neçə hərf var? 32. Neçə? 32. Bəli, çox düzgün tapdınız. Aha, birincini risk edirsiniz. Heyvanla şəkil. Bəli, siz əgər bizə heyvanla şəkil göstərsəz, bizdən hədiyə qazanır. İndi? Bəli. Dimitri həm də rapçidir. Neçə rapiniz var? Hal-hazırda 2. Dimitri na trapi, na mne skacit lil baby, playboy, white rabbit, ya železnay kak bender, so miksuyu buta blender, mayo serce hip-hop center. Qəşət. Buyur, bu sənin hədiyən. Çox keyfiyyətli, naşinqli qulaqcıqdır. Gülə-gülə istifadə elə, yaxşı-yaxşı treklərə qulaq az. İnşallah öz treklərə də bundan yenisinə qulaq asarsın. Çox şadam ki, belə fəaliyyətlər olur gənclərə görə. Biz hər zaman gənclərə dəstəyik. Bəli, bir hədiyyəmiz də belə getdi. İsmail adım. Azərbaycan əlifbasında Q hərfindən sonra hansı hərf gəlir? Q hərfindən sonra adam bir abreliyən sualtı ki olur. Yükübə sayaq bir-bir. A, B, C. A, B, C, D, C, D, E, E, yox. 11-in sinimi qutarıb. Bəs 1414-cü ildə İran şahının gün orta yeməyində yediyi qatıq nə rəngdə olub? Mən İran şahını oxşuyuram. Yo, prosta da, sən 1414-cü ildə yaşayanı da oxşamasın. O da düzdə. Yəcən ki... Sən cinə rəngdə olar? İran deyirik də, yəni İran şahı. Ağ rəngdə. Əhsən, əhsən, əhsən. Zərflərdən birini seç zəhmət olmasa. Nə yazılıb orada? Sıfır pul. Sıfır pul, bəli. Sizin üzərinizdə pul var? Var. Təəssüflər. Göy qurşağının içə rəngi olur? Ol, nə biləm, orada çıxıb göy qurşağı. Heç inanın saxınızda, nə vaxt görmüşəm göy qurşağı. Amma mən istəyəm, sən hədiyə qazanmasam da. Qatıq nə rəng olur? Ax. Əhsən, düzgün tapdın. Seç bir dənə zərflərdən birin. Buyur, zərf aç. Keçəl. Keçəl. Niyə? Sən keçəl olsaydın, biz sənə hədiyə verəcəkdik. Var keçəl şəkli? Yax. Sən üçün bunu deyirəm, keçəl şəkli göstər, hədiyə nə? Yax. Göy qurşağının içində nə rəng var? 11. Biraz yaxşı fikirləşək. 7. Ay, sağ ol, siz çox düzgün tapdınız. Zərflərdən birini seçə bilərsiniz. Yaşıl rəngi seçdi. Açıq yaşıl rəngi. 20-25 yaş. Sizin neçə yaşınız var idi? 25. Tamam idi? Yox. İyulun 27-si olacaq. İyulun 27-si olacaq. Qardaşın, İyulun 27-si 25 yaşı olacaq. 27 İyul 1996-cı ildə. Hüseynzadə Murad. Murad bəy, buyurun. Bəli, düzdür. Sizə bir nauşinq. Göy qurşağının içində nə rəyim var? 7. Hansılar? Bilmirəm. Aa, bilməməyiniz pis oldu. Yaxşı, keçək növbəti bir suala. Rənglərdə problem olduğu üçün keçək növbəti suala. 1909 üstə gəlinsin bir neçə edir? 1909, 1010. Yox, 1910. Bəli, düzgün tapdınız. Xanım da yaxınlaşa bilər, problem deyil. Yaxınlaşıb kömək edə bilərsiniz. Özünüzü təqdim edin sizdə. Şəfəq. Zərflərdən birini seçə bilərsiniz. Orada da sual var? Yox.
Bababam. Açıq zərfi zəhmət olmasa. Açın. Qırmızı rəng. Deməli, biz demişdik ki, üzərinizdə qırmızı rəng olsa, siz bizdən hədiyə qazanırsınız. Xanımın üzərinə baxaq. Xanımın üzərində qırmızı rəng var və xanım bizdən 50 manatlıq dəyərində powerbank qazanır. Buyurun xanım, siz bizim qalibimizsiniz. Ürək sözünüz varsa, buyurub deyə bilərsiniz. Heç nə, çox sağ olun. Elə yaxşı ki, işləyirsiniz. Çox həyəcanlı. Bəli. Niyə? İnanmırdım belə şeylər, YouTube-da zaten görürdüm, amma inanmırdım. İndi inandınız? Bəli, indi inandım. Bəli, bu günün də yekununa çatdıq, bütün hədiyyələrimizi payladıq, bitirdik. Əgər siz də bizim oyunumuzda iştirak eləmək istəyirsinizsə, biz ən çox oluruq harada? Şəhər ərazisində. Əgər sizin yaşadığınız məkana gəlməyimizi istəsəz, şərh bölməsində qeyd edə bilərsiniz. Sağ olun, əziz tamaşaçılar.